قال رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Sizin dərsdə də işləyik, başqa dərslərdə də işləyik, həmişə soruşmaqdan yadımdan çıxdı. Zəif hədislər deyirsiniz, həm deyiniz, yəni danışırsınız hədisi, həm də sonra bilirsiniz zəif. Bunun hikməti nədir? Yəni, onu niyə görə deyilir? Biləsən ki, hədis zəifdir də, yəni buna əməl olunmur. Bəzi insanlar arasından yayılır. Deyilməsə sən onda nə biləsən zəifdir. Başqa deyişində deyə bilirsən, səhih hədisdə əməl eləyə bilərsən və ya insanla danışa bilərsən. Deyilməyində də fayda var. Niyə yoxdur ki? Bəli, təbii mən soruşuram, mən də cavab verirəm. Yəni bunu bəli, bu xaliflə və yaxud adi sıravi bir insanlardan bilməz məsələn bir hədis əməl eləyər. Deyək qardaş, bu hədis zəifdir. Bilməyin də yaxşıdır. Ona görə zəif hədislərin də deyilməsə, bu hədis belə lakin zəifdir. Bu sənə faydası var ki, əməl eləməyəsən. Və insanlar arasında bunu danışmayasan. Çünki nəyə görə? Hədisə həmsə hədisə görə. Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir kim mənim adından yalan danışarsa, cəhənnəmdəki yerini hazırlasın. Təbii ki, bu bilərəkdən danışana aiddir. Lakin nə qədər sahabələr var idi ki, qulaq as, nə qədər sahabələr var idi ki, bu hədisi bilə-bilə çoxlu rivayətlər eləmirdilər. Məsələn, Zübeyr ibn Avvam, radiyallahu anhu, cənnətlə müjdələnmiş 10 kişidən biridir bir hədisdə. Allah Rəsulü 10 kişinin adını çəkir, onlardan biri kim olur? Zübeyr ibn Avvam, düzdürmü qardaş? Zübeyr ibn Avvam, radiyallahu anhu, oğlu gəldi iki yata. Kimdir Zübeyr ibn Avvam? İlk mühazirlərdən, İslamı ilk qəbul edənlərdən. Təbii ki, bunun elmi daha çox olar. Düzdür, çox eşidir də. Həmişə Allah Rəsulun yanında olub. Əbu Hüreyrə nə vaxt gəlib İslam'a? Nə vaxt gəlib? Nə vaxt qoşulur sahabələrə? Xeybər döyüşündə, düzdür mü? Xeybərdən sonra qoşulur da. Xeybər döyüşü bitəndə gəlirlər Peyğəmbər sallallahu aleyhi və sələm yanına. İndi Zübeyr ibn Avvam nə vaxt gəlir İslam'a? Yəni, İslamın ilk çağlarında, Peyğəmbərliyin ilk günlərində. Təbii ki, bu ondan daha çox sağlı, daha çox fəzilətlidir. Lakin daha çox rəvayət edən kim olur aralarında, sahabələr arasında? Əbu Hüreyra, radiyallahu anhu. Hətta insanlar qınayarlar ki, sən nə qədər hədis rəvayət edirsən? Təsəvvür etkilən ki, 5600-dən çox hədis rəvayət edib. Və ən çox hədis rəvayət edənləri bir yerdə toplasan, sonra hədisə gəlb çıxmır. Məsələn, ən çox rəvayət edənlər kimlər olub? Ayşə anamız, düzdürmü? İbn Abbas, İbn Ömər, Ümmü Sələmə və s. Bunların hədislərini toplasan, gəlb biz bu qədər eləmir. Deyirlər ki, qınayırlar, sən çox rəvayət edirsən, bu qədər hədis rəvayət edənlər, çox həris olur hədisə. Hədisə doğrudan çox hədis olur, həris olur. Həmişə çalışardı ki, Allah Rəsulü yanında olsun, eşitsin, əzbərləsin, öyrənsin. Deyir ki, mühacir qardaşlarım deyir, ticarətlə məşğul idilər. Ənsar qardaşlarım da əkinlə, biçinlə belə. Mən də deyir, kasıb idim, suf fəhlindən idi, gəlib oturub, ancaq Allah Rəsuluna qulaq asırdı, budur səbəb. Yəni, o qınamır, sahabə digərlərin. La deyir ki, yəni onların mənim boş vaxtım var idi, mən boş idim. İş yox, güc yox, kasıb, cavan oğlanam, gəlmişəm Mədinəyə, başqa, əlhəmdülillah, elm öyrənir, Allah Rəsulun yanındadır. Deməli, bunun əsas işi nə idi? Allah Rəsulun yanında oturmaq idi, öyrənmək idi. Və Allah Rəsulu bunu bilirdi. Ona görə həmişə deyirdi ki, yəni bir hədisə gəldi, o məşhur hədisi. Qiyamət günü ən xoşbəxt insan kimdir? Onun şəfaət nail olan. Bu sualı kim verir? Əbu Hüreyrə. Allah Rəsulu nə deyir sallallahu əleyhi və səlləm? Deyir, bunu ən birinci, mən zənn edirdim ki, səndən qabaq bunu mən heç kim soruşmayacaq. Hədisi olan hərisliyi və görə. Çox həris insan idi. Və Abdullah ibn Zübeyr atasını ki, ata, bəs Əbu Hüreyrə bu qədər hədisə rivayət edir, filan kəslər bu qədər rivayət edir, amma sən niyə az rivayət edirsən? Deyir, yəni qorxuram ona görə. Və hədisə deyir, deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kimdir mənim adımdan yalandan hədis rivayət eləsə, cəhənnəmə yerini hazırlasın. Təbii ki, Zübeyr ibn Avvam yalan danışmır, lakin xəta etməsindən qorxur. Ona görə deyərdilər ki, qocaldıq, çox şey unutduq. Qorxu birdən xəta eləyər. Kəbir nəvə nəsinə, deyir ki, qocaldıq və çoxsunu unutduq. Birdən xata eləyər, səhv deyər və s. İnsanlar deyərkən, sahabədə hədis var, belə əməl eləyərlər qorxusundan. Yəni, o qorxu ehtiyatdan az rivayət eləyər. Belə sahabədə çox idi. Bu hədisə əsasən az rivayət edərdilər. Allah kimi bugün nə qədər insanlar var ki, subhanallah cürətlidir. Elə danışır, rivayət edirsən, qardaş, hədis səhih deyirəm, eşitmişəm. YouTube-da filan kəs danışır. Nə bilim, filan deyirəm, qardaş, bir dəqiqləşdir, təsdiqlə. Sən Allah Rəsulunun adından danışırsan, sallallahu aleyhi və səlləm. Sən adi bir insanın adından danışmırsan. Ehtiyatlı olmaq lazımdır. Bu həmçinin ona olan təzimdən, onun şəhərini uca tutmaqdandır ki, ehtiyat edirsən, birdən adından yarandan şəhərəm, sonra onun adına da yaşə gəlməsin. Tən gəlmə deməsən ki, bunun hədisləri var deyəsən, məsələn, adam, səhih hədislərdə tən eləyənlər var. Elşad biri və digərləri kimi. Bəzi Quranilər. O ki, qaldı hələ belə sıravi adamlar, cahillərdən kimsə tən eləməsin. Ona görə onu qorumaq üçün, Allah Rəsulü həmçinin himayəsindəndir, onu qorunmaqdandır ki, onun adından nə gəldi danışma olmaz. Bilmirsən ki, hədisi danışma. Soruş qardaş, belə bir hədis seçmişəm. Səhih deyilsə, yoxsa bəzi adamlar elə danışır. Ay qardaş, səhihdir. Nə bilim, eşitmişəm də danışır.
Və bəzi o mollalar var, nə gəlir danışır məclislərdə. Baxmır səhidir, zəifdir, nə gəlir danışır, uydurmadır və s. Eşidib dədə babadan danışır. Yəni belə insanlar çoxdur. Yaslarda görürsən xurafatlar danışanlar, uydurma şeylər danışanlar. Allah Rəsulu adına nisbət edir, Əhl-i Beyt adına nisbət edir. Məhəl qoymur, səhidir, zəifdir ki, nəsə danışmağa mövzu olsun. Allah bu haldan qorusun. Hə, ona görə deyirəm ki, bəzi bəli, səhih hədisləri qeyd etmək də mühümdür ki, insanlar bilsin ki, bu hədis səhihdir və ya zəifləri qeyd etmək mühümdür ki, bu hədis zəifdir. Danışır, deyir ki, demir əməl elə. Deyir, belə bir hədis var məsələn, beləsən ki, bu zəifdir. Ona görə bəzi zəhmlər xüsusi kitablar yazıblar, uydurma hədislər toplusu gətirir məsələn kitablarını.